Dender Kea balzamı en sevdiğim balzamlardan biri. Evimizden eski olmayan, bize daim ilk yardımcımı bize kömək olan. Çünkü həqiqətən də möcüzədir. Ve bu balzamın tərkibində Y vitamini mum olduğu için, arjinal olduğu için nəticə onun için verilir. Verir daha doğrusu. Hər hansı bədən nahiyənizdə yaranmış hər hansı bir problemi yansın, cizgi olsun. Baxın, məndə çox olubdu neçə gündür. Başqa bir vasitə istifadə edirdim. Aptekdən aldığım vasitədən, amma heç bir təsirini görmədim. Mən bunu istifadə edindən sonra artıq dəri yenilənməyə başladı. Yeni dəri gəlməyə başladı. Halbuki bundan öncəki istifadə etdiyim mazda qanamalar tez-tez olurdu. Və daban nahiyəsində kutikula, əl, bədən, harada nə problem var? Mən qaşlarıma da, saçlarımın dibinə də, kirpiklərimə də, gözaltı qırışlarıma da və bir çox nahiyələr istifadə etdikcə çox gözəl nəticələr görürəm bu balzamdan. Sizin də görməyinizi istədiyim üçün daim çəkiliş edirəm və bu balzamla bağlı səhifəmdə çox-çox videolar var. Baxa bilərsiniz.